Video kesmədən öncə bir şeyi nəzərinizə çatdırmaq istəyirəm. Bu videoda digər bənzər videolar kimi təşviq məqsədli yox, insanları bu oyun haqqında məlumatlandırmaq, bir növ xəbərdar etmək, oyunun zərərləri haqqında insanları məlumatlandırmaq üçün hazırlanmışdır. Mən bu tipli videoları hazırladığım zaman mütləq ya videonun hazırlanma məqsədini deyirəm və ya videonun açıqlama bölməsində bunu qeyd edirəm. Amma bəzi şəhərlərdə bəzi izləyicilərin ön yargılı olduğunu gördüm. Onların fikrincə hazırladığım videolar, yəni bu tipli videolar təşviq məqsədlidir. İnsanların belə düşünməyi həqiqətən də məni çox məyus etdi. Və bəzi insanlar da etikadan kənar sözlər istifadə edərək kobud şəkildə öz fikirlərini bildirmişdilər. Hər hansısa bir məsələdə, bir mübahisədə söyüşlə fikir bildirmək, söyüşlə danışmaq ən son çarədir. Və birbaşa söyüşə əl atan insanlar fikrimcə aciz və ya haqsız insanlardır. Mən hər kəsin fikrinə hörmətlə yanaşıram. Amma bir şeyin əsl mahiyyətini anlamadan o mövzu haqda tam səhv fikir bildirmək, üstəlik təqrami sözlər istifadə edərək səhv fikir bildirmək artıq fikir sayılmır. Bu artıq şəxsi qərəzlikdir. Və təkrar sizlərdən xahiş edirəm ki, hər hansısa bir video haqqında fikir bildirmədən öncə videonun sonuna qədər izləyin və ya videonun açıqlama bölməsini mütləq ziyarət edib sonra öz fikrinizi bildirin. Videonu sadəcə 1-2 saniyəsinə baxıb, bu da digərlərə kimdir deyərək o video haqqında səhv fikir bildirməyin. Və lap qısaca bir sözlə demək istəyirəm. Videoların şərhlər bölməsində bunu dəfələrlə qeyd etmişəm. Öz ruh halınızı, öz psixologiyanızı, iradənizi nəzərə alaraq digər insanları özünüzlə müqayisə etməyin. Yenə də deyirəm, dünyada 7 milyard insan var və hər bir insan bir-birindən fərqlidir. Məhz buna görə də digər insanları birbaşa ittiham etməyin. O insanlar üçün başları xarabdır və ya digər təqrami sözlər istifadə etməyin. Əgər belə düşünürsünüzsə, biz belə qərara gələ bilərikmi ki, sizin kimi iradəsi güclü olmayan insanlar bu dünyada lazımsız insanlardır və ya sizinlə eyni düşüncəyə malik olmayan insanların da başları xarabdırmı? Mənim burada məqsədim bu tipli oyunlara və vərdişlərə görə özünə zərər vuran və ya qəsd edən insanları müdafiə etmək deyil, ya da onları haqlı çıxartmaq deyil. Sadəcə, mən belə düşünürəm ki, onlara hay sizi elə olasınız ya da hay siz belə olasınız deməkdənsə, bu tipli oyunların və ya vərdişlərin nə qədər mənasız və zərərli olduğunu göstərmək ya da ən azından buna cəhd etmək daha məqsədə uyğundur. Mənim məqsədim kanaldakı bütün videoları izləyin və ya bəyənin demək deyil. Sadəcə, hər hansısa videonu tam izləmədən və tam anlamadan o video haqqında fikir bildirməyin demək istəyirəm. Mən çox gözəl başa düşürəm ki, insanların düşüncə tərzi eyni ola bilməz. Yəni, hər kəs eyni fikirdə ola bilməz və hər kəs eyni şeyi bəyənə bilməz. Mən demirəm bütün videoları bəyənin. Mövzu haqqında öz reaksiyanızı bəyənməyərək bildirə bilərsiniz. Yəni, dislike edə bilərsiniz və ya şərhlər bölməsində də qeyd edə bilərsiniz. Amma etikadan tam kənar sözlər yazaraq yox, söyüş yazaraq yox. Mən bunu özümü haqlı çıxarmaq üçün demirəm. Sadəcə demək istəyirəm ki, hər insan öz mədəniyyətini nümayiş etdirir. Və unutmayın ki, videoları sizdən başqa izləyənlər də, şərh yazanlar da var. Son olaraq bir şeyi də qeyd etmək istəyirəm ki, söyüş yazmaq sizə heç nə qazandırmaz. Və unutmayın ki, yazılan hər şərhdə siz öz intellektiniz ilə birlikdə öz mədəniyyətinizi də göstərmiş olursunuz. Dünyada yüzlərcə insanın ölümünə səbəb olan Mavi Balina oyunundan sonra indi də Meryem adlı oyun ortaya çıxdı. Və bir çox insan məhz bu oyunun da xarakteristikasının Mavi Balina ilə eyni olduğunu düşünür. Meryem oyunu Play Store və ya Apple Store-da olan, yəni Android və iOS əməliyyat sistemləri ilə işləyən qurğular üçün nəzərdə tutulan bir oyundur. Oyun Körfəz ölkələrində yeniyetmə uşaqlar arasında yayılan qorxu kateqoriyalı bir oyundur. Mavi Balina adlı oyuna oxşadılan bu oyun Meryem adlı bir qız uşağı ilə əlaqəlidir. Oyunun bəzi mənbələrdə Xəlil İbrahim Elmansur tərəfindən hazırlandığı qeyd olunub. Amma oyun App Store-da və Play Store-da Salman Al-Harbi tərəfindən paylaşılıb. Oyunda kiçik bir qız uşağı itkin düşür və bu barədə sizə bildiriş göndərilir və oyun bu şəkildə başlayır. Evə qayıtmaq üçün kömək istəyən Meryem adlı qız sizə bəzi təlimatlar verməyə başlayır. Amma oyuna başlamadan əvvəl sizdən şəxsi məlumatlarınızı istəyir. Sizdən evinizin harada olduğunu, Facebook hesabınız nədir və buna bənzər şəxsi suallar soruşur. Və bu mərhələdə də oyun sizin telefonunuzda bəzi şeylərin idarəsini ələ alır. Misal üçün, bəzi oyunları, proqramları telefonunuza yüklədiyiniz zaman və ya hər hansısa bir sosial şəbəkədə hesab açdığınız zaman sizdən bu saytın sizin telefonunuza və ya hesabınızdakı bəzi şeyləri idarə edəcəyi ilə bağlı icazə istəməsi kimi və ya bəzi hesablarınızın sinxronizasiya üçün icazə istəməsi kimi və sizin verdiyiniz icazə ilə də o oyun sizin telefonunuzdakı bəzi məlumatları idarə edə bilir. Amma icazə verməsəm və ya şəxsi məlumatlarımı yazmasam, güya nə olacaq ki, deyə düşünə bilərsiniz. Amma o zamanda oyun sizin növbəti mərhələyə keçməyinizə icazə vermir.
Oyun sizin şəxsi məlumatlarınızı əldə etmək üçün sizdən icazə aldıqdan sonra artıq sizi təsir altına almağa başlayır. Oyunun insanlara zərərləri bu şəkildə kateqoriyalandırılıb. Olduğunuz mövqeyi öyrənməyi, yəni adresinizi öyrənməyi, şəxsi məlumatlarınızı asanlıqla əldə edə bilməyi, Facebook və ya digər vacib məlumatların olduğu sosial şəbəkə hesablarınızdakı məlumatları əldə edə bilməyi, sosial şəbəkələr vasitəsilə yaxın çevrənizdə olanlar haqqında da məlumatlar əldə edə bilməyi, psixoloji olaraq uşaqlara ümidsizlik və çarəsizlik aşılamağı kimi zərərlərinin olduğu da qeyd olunub. Bu oyunda həmçinin oyunçulara siyasi suallar da ünvanlanır. Buna misal olaraq, Qətər böhranı haqqında nə düşünürsünüz və buna bənzər digər suallar da ünvanlanır. Oyun mövcud olduğu ölkə daxilində müxalifət qrupları arasında gərginlik yaratmışdı. Bu gərginliklər və mübahisələrdən sonra oyunun yaradıcısı oyunun sadəcə əyləncə xarakterli hazırlandığını bildirmişdi. O siyasi sualın və ona bənzər digər sualların isə oyuna sistemdə yaranan bir xəta səbəbindən düşdüyünü bildirmişdi. Xüsusilə yetkinlik yaşında uşaqlar nə isə bacardıqlarını göstərmək üçün, yəni özlərini sübut etmək üçün bəzən öz həyatlarını da təhlükəyə ata bilərlər. Məhz bu təlimatlarla hərəkət edən, oynanılan oyunlar da uşaqların özlərini sübut etmək ehtiyaclarından faydalanır. Bu oyun hansı məqsədlə hazırlanıb dəqiq bilmirəm, amma hər hansısa bir oyun və ya vərdiş insanlara psixoloji təsir göstərirsə və üstəlik mənfi təsir göstərirsə və bu oyunu oynayanların böyük bir hissəsi az yaşlı uşaqlardırsa, bu oyunun dövriyyədən qaldırılması üçün səbəb çoxdur. Psixoloji təsirlərin səbəbini sadəcə insanlarda axtarmaq da olar, amma bu artıq kütləvi bir hal alır. Yəni bu sadəcə 3-5 insanın təsir altında qalmağı ilə kifayətlənən bir oyun deyil. Amma əslində belə bir teoriya da var. İnsanlar hər zaman onlara zərəri ola biləcək şeylərə meyillidirlər. Bəlkə bu oyun da ona görə bu qədər cəlb edicidir. Valideynlər uşaqlarının otaqlarında küçədə olduqlarından daha təhlükəsiz olduğunu zənn etsələr də, bu tipli oyunlar sayəsində təəssüf ki, bu belə deyil. Uşaqlar iradə cəhətdən zəifdir və bu tipli oyunlar sayəsində tez təsir altına düşürlər. Oyunlar uşaqları reallıqdan uzaqlaşdıraraq bir növ onları hipnoz edir. Və bu tipli oyunların əsasən qorxu kateqoriyalı oyunlar olduğu nəzərə alsaq, bunların uşaqların üzərində fəsadlarının heç də müsbət nəticəsinin olacağını deyə bilmərik. İzlədiyiniz üçün təşəkkürlər. Qismət olsa, başqa videolarda görüşərik.